Əlliliyə görəmək pensiyası sığortalananın xəstəlik və ya xəsarət nəticəsində yaranan əqli və ya fiziki qüsurlara görə əmək qabiliyyətinin məhdudlaşması ilə əlaqədar təyin edilir. 1-ci dərəcəli əlliliyə olan şəxslərə ümmlükdə sığorta stajı 5 il, əmək qabiliyyətli yaş dövrünün hər tam ili üçün 4 ay sığorta stajı, 2-ci və 3-cü dərəcəli əlliliyə olan şəxslərə əlliliyə görəmək pensiyası fərdi hesabın sığorta hissəsində qeydə alınmış pensiya kapitalı Əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatını imkan verməz şərti ilə ömürlükdə sığorta stajı 5 ildən az olmamaqla əmək qabiliyyətli yaş dövrünün hər təmirli üçün 4 ay sığorta stajı olduqda təyin edilir. Əlliliyə görəmək pensiyası buna hüququ olan şəxsin müraciəti əsasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin müəyyən etdiyi əllilik dövrü üçün, pensiya yaşına çatmış şəxslər isə ömürlük təyin edilir. Şəxsin əlliliyinin qiymətləndirilməsi tibbi sosial ekspertizə müayinəsinə göndəriş vermək hüququ olan tibb məsələlərinin həkim məsləhət komissiyaları və ya hərbi həkim komissiyaları tərəfindən tibbi sosial ekspert komissiyasına göndərişlərin reestrinə elektron sənəd forması ilə daxil edilmiş tibbi sosial ekspertizə müayinəsinə göndəriş əsasında aparılır. Əlləyə məğnədildikdən sonra əlləyə görə ömək pensiyası avtomatlaşdırılmış qaydada təyin olunur. Bank kartı avtomatik olaraq sifariş edilir. Hərbi qulluqçulara O cümlədən müddətli həqiqi hərbi xidmət, hərbi qulluqçularına müharibə ilə qədər 1-ci dərəcəliyyə olan şəxslərə 50-yə görə əmək pensiyalarına xidmət müddətinə əsas olunmayaraq, 50 cərbi qulluqçuların xidmət etdiyi dövrdə və ya xidmətdən buraxıldıqdan sonra, lakin xidmət dövründə alınmış xəstəlik və ya xəsarət nəticəsində üz verdikdə təyin edilir.